Ortağımdan görəsən ortağının fərqi nədir? Qulaq as bir sözümə sən zəri al zərgər ilə. Qulaq as bir sözümə sən zəri tap zərgər ilə. Əli ehsan eləyibdir üzüyün gövhər ilə. Oğlu vermiş amma ən güçlünü ən güçlər ilə. Gör ata ilə balanın barmağının fərqi nədir? Gör ata ilə balanın barmağının fərqi nədir? Orxanda meyxananın həmişə olubdur sətini. Biz alqışladıq elə mübarizin qeyrətini. Bilmək istəsən bizlə erməninin nisbətini. Əsil kişi ilə qadın xeylağının fərqi nədir? Əsil kişi ilə qadın xeylağının fərqi nədir? Bu gecədə alışların qoşarsın muradın düdüz. Birinci gəlib səbəbkar talıbın adın düdüz. Bizə səz kişi düdüz, siz erməniyə qadın düdüz. Bilmədiniz siz ananın yaşmağının fərqi nədir? Bilmədiniz siz ananın yaşmağının fərqi nədir? Bu qədər arzularım həmişə həmişəndə də var. Yasamaldan bu gecə fəxri nümayəndə də var. Ay bu qar qalsa sözə səndə də var, məndə də var. Əruzunla Rəşadın oynağının fərqi nədir? Əruzunla Rəşadın oynağının fərqi nədir? Mənə tavlətdə yazıb naulə çəkim, ah eləyim. Belə də fərq eləmir, cah eləmiyim, cah eləyim. Əruz ilə oynağın fərqini izah eləyim. Bülbüllə Umbakı qaşqallarının fərqi nədir? Bülbüllə Umbakı qaşqallarının fərqi nədir? Kimi dindirsən əgər, o da özüm peşəkar bilər. Kimin sözünün hikməti vardır, xiridar bilər. Vüqara suval verin, bilsə bunu vüqar bilər. Sevgi dustağı ilə nəfs dustağının fərqi nədir? Nəfs dustağı ilə eş dustağının fərqi nədir? Hansı qiymətdən isə sözüm fikirləş dostum. Belə də haqqı görür gözüm fikirləş dostum. O sualın cavabın özüm fikirləş dostum. Himalay dağı ilə Hicran dağının fərqi nədir? Himalay dağı ilə Hicran dağının fərqi nədir? Bilmək istəsən bizlə erməninin nisbətini. Əsil kişi ilə qadın xeylağının fərqi nədir? Bizə səz kişi dediniz, siz erməniyə qadın dediniz. Bilmədiniz siz ananın yaşmağının fərqi nədir? Bilmədiniz siz ananın yaşmağının fərqi nədir? Ay bu qar qalsa sözə səndə də var, məndə də var. Əruzunla Rəşadın oynağının fərqi nədir? Əruz ilə oynağın fərqini izah eləyim. Bülbüllə Umbakı qaşqallarının fərqi nədir? Bülbüllə Umbakı qaşqallarının fərqi nədir? Vüqara suval verin, bilsə bunu vüqar bilər. Sevgi dustağı ilə nəfs dustağının fərqi nədir? O sualın cavabın özüm fikirləş dostum. Himalay dağı ilə Hicran dağının fərqi nədir? Himalay dağı ilə Hicran dağının fərqi nədir? Məni dərdim, məni eşqim, biləsən nə halə saldı. Bu qədər gözləmək olmaz, həsrətin səbrimi aldı. Çəkirəm intizar həsrət, gözlərim yolunda qaldı. Dəyərli bircə canım var, sənə qurbandı ağam gəl.